Məşğulluq Agentliyinin təşkilatçılığı ilə növbəti mediator təşkil olunub. Media nümayəndələri bu dəfə Ağstafada vətən müharibəsi şəhidlərinin ailə üzvləri və veteranları üçün yaradılan təsərrüfatlarla tanış olublar. 44 günlük vətən müharibəsinin iştirakçısı Babək Abbasov Ağstafa şəhərində yaşayır. O, özünə məşğulluq proqramı çərçivəsində verilmiş aktivlər hesabına Broiler inkubatoru zərfi üzrə öz işini qurub. Artıq təsərrüfatını inkişaf etdirən veteran bu sahədən gəlir əldə etməyə başlayıb. Ona verilən 1056 yumurtalıq yeri olan avadanlıq sayəsində mövsüm vaxtı 900 cücə satışını həyata keçirə bilib. Füzuli Cəbrayıl istiqamətində döyüşmüşəm, tankçı olmuşam. Yazıldım inkubator, cücə çıxartmaq üçün inkubator avadanlığı tələb elədim. Sağ olsunlar. Dərslər keçirildikdən sonra avadanlıqla təmin olunmuşam. Proqram çərçivəsində aktivlərlə təmin edilən digər müharibə veteranları Səboy Quliyev və Salih Əliyev müharibədən qayıtdıqdan sonra agentliyi tərəfindən özünə məşğulluq proqramına cəlb ediliblər və qısa zamanda onlara avtoçilingər və avtotəmizləmə xidməti üzrə lazımi bütün avadanlıqlar təqdim olunub. Həmçinin şəhid Əfqan Səfərlinin ailəsindən görüş keçirilib. Şəhidin atası Nadir Səfərov da özünü məşğulluq proqramı iştirakçısıdır. Bir müddət əvvəl proqrama müraciət edən Nadir Səfərova maldarlıq təsərrüfatını qurması üçün dəstək göstərilib. Döyüş vaxtı səfərbərliklə çağırıldım və getdim, iştirak elədim. Avtomobil təmirinlə bəli məşğul idim. İnstrumentlərim yox idi, əziyyət çəkirdim. Getdim, gəldim, şükür Allaha, dövlətim mənim o döyüşümə qiymət verdi. Tez-tez maraqlanırlar, hansısa bir əziyyətim olanda soruşurlar. Nə lazım olub onu əsirgəməyibdilər. İki dənə heyvan veriblər. Yanı balaları sağılan heyvandır. Məşğulluq sağ olsun. Ayda bir dəfə, 15 gündən bir dəfə gəlib yoxlayırlar. Heyvanlarına verdilər. İşlə də təmin eləyəcəklər bu yaxınlarda, sağ olsunlar. Bugünə qədər 15.521 bu kateqoriyada olan vətəndaşımız aktiv məşğulluq tədbirlərinə cəlb olunub. Onlardan 8.838 nəfəri bu və ya digər istiqamət üzrə özünü məşğulluq proqramlarına cəlb olunub. Agentlik tərəfindən həmin kateqoriyalara aid 6.505 nəfər isə münasib işlə təmin olunub. Vasif Vaqifoğlu, Rəşad Əli İskəndərov, Ələkbər Salih, Space, Ağstafa.